Fərqli olmaq, seçilmək əslində çox xoş bir duyğudur. Və düşünürəm ki, hər bir insan fərqli olmağa canıdır. Sadəcə çalışmaq lazımdır ki, o doğru yoldan səni heç nə saptırmasın. Biz aparıcıları fərqli eləyən bizim peşəmizdir. Təsəvvür edin, minlərlə insanın sevdiyi, bəyəndiyi, pərəstiş etdiyi, tanınmış insanlarla biz birbaşa ünsiyyətdə ola bilirik. Onlarla söhbət edirik, görüşürük. Bunun bir maraqlı tərəfi odur ki, biz bunu tamaşaçılarımızla paylaşırıq. Yəni, o yaradıcı insanların bütün məziyyətlərini tamaşaçılarımıza çatdıra bilirik. Bax, bu bizi başqalarından fərqləndirir. Gözəl duyğudur. Məncə, uğur qazanmaq çalışmaq deməkdir. Çünki bəzən belə bir ifadə işlədirlər, deyirlər ki, çox istedadlı olmaq olar, amma əgər sən çalışmırsansa, bunun üçün əziyyət, zəhmət çəkmirsənsə, sən heç bir zaman uğur qazana bilməzsən. Ona görə də mənim üçün uğur və çalışmaq assosiativ olaraq biri-birini tamamlayan məfhumlardır. Ümumiyyətlə, bütün insanlar kimi mənim də arzularım ümumandır. Yəni, həddindən artıq çoxdur. İndiyə qədər bir çox arzularımı yerinə yetib, təbii ki. Amma burada bir haşiyə çıxıb söyləmək istəyirəm ki, ilk baxışdan banal səslənən bir sual var. Ki, ikinci və dünyaya gəlsəydim, kim olmaq istərdim, nəçə olmaq istərdim? Əgər mən ikinci dəfə özümə peşə seçmiş olsaydım, idmançı olardım. Ümumiyyətlə, uşaqlıqdan elə bunu arzu eləyə-eləyə, öz üzərində çalışa-çalışa gəlib müəyyən bir mərtəbəyə çatmaq istərdim. Niyə idmançı? Çünki özü də, onu da söyləyim ki, idmanın elə bir növünü seçərdim ki, orada insan faktoru olmasın. Çünki insanların fikirləri həmişə subyektiv olur. Yəni, jürüsüz, münsifsiz. Məsələn, 100 metrəni qaçırsan və birinci olursan, artıq sənə heç bir irad tutula bilməz. Lab, o idmançını sevsələr də, sevməsələr də artıq bu faktdır. O hamıdan birinci məsafəni qət eləyib. Mən həmişə televizorda və yaxud ümumiyyətlə müəyyən tədbirlərdə müsabiqələri izləyəndə düşünürəm ki, nə gözəl hissiyatdır o müsabiqənin sən qalibi olasan. Və birdən yadıma düşür ki, axı mən də vaxtı ilə Azərbaycan televiziyasına gələndə diktorlar müsabiqəsinin qalibi olmuşam. Yəni, biz kənardan izləyəndə bu adama qəribə gəlir. Görəsən, mən də qalib ola bilərəm. Sonra birdən xatırlayırsan ki, sən də qalib olmuşsan. Çox gözəl xüsusiyyətdir. Və bütün iştirakçılara uğurlar arzulayıram, təbii ki. Düşünürəm ki, bu sahədə peşəkarlara böyük ehtiyacımız var. Və mən bütün bizim iştirakçılara uğurlar arzulayıram. Və arzu edirəm ki, kim haqq edirsə, o da qazansın.